Dünən saat 19:30 radələrində İsmayıllı rayonun Keyvəndi, Pirabil Qasım və Şəbiyan kəndlərinin ərazilərində baş verən yanğın davam edir və artıq 40 hektar ərazini bürüyüb. Fövqəladə Hallar Nazirliyinin İsmayıllı yanğından mühafizə hissəsindən verilən məlumata görə, hazırda yanğının qarşısının alınması məqsədi ilə əraziyə ümumilikdə 150 nəfərədək canlı qüvvə cəlb olunub. Onlardan 40 nəfəri mülki müdafiə qüvvələridir. Habelə İsmayıllı yanğından mühafizə hissəsindən 55 nəfər və 3 maşın, Şamaxı yanğından mühafizə hissəsindən 7 nəfər və bir maşın, habire kənd sakinləri, rayonun idarə müəssisə və təşkilatlarından gələn əlavə qüvvələr yanğının söndürülməsi üçün çalışırlar. Sevda Cəfərova, Adil Ağayev, Əfqan Poladlı, Azərtac, İsmayıllı.